Tuğda. Evet, içinden su damır. Garibədir. Üstü torpaqdır yəqin. Bak çekim. İçinden su damır. Girmek istemiyorum içine. Ne tikilidirsə. Qədim tikilidir elbette. Bak belə qədim tikililer var burada. Bura tövlə kimi istifadə olunub. Bu cür gözəl yerləri, tikirlər necə tövlə kimi işlədiblər? Dəhşətdir. Heyf valla. Bax, qayalıqdır. Qayalığın üzərində evlərdir. Nə gözəlliyidir. Möhtəşəmdir. Quşlar cəh-cəh vurur artıq. Yazın havası tuğda hiss olunur. Bax, evin arxası. Qayalıq, qayalığın üzərində evlər. Bax, belə. Bax, bu həmən evdir. Yuxarısı aynəbənddir. Aşağısı da qədim tikilidir ama tövlə kimi işlədiblər. Bu bizim fotoğraf dostumuz İlkin, əziz qardaşımız. Tuğun başqa bir görüntüsü. Adamın imkanı vaxtı ola bu yerləri qarış-qarış gəzə. Heyf ki, elə bir imkanımız yoxdur. Səfərimiz başqa istiqamətdədir. Hadrut'a gitmeliyiz. Hünerli ve Hadrut'a gitmeliyiz. Hünerli kasabı kendi ve Hadrut'a. Yukarıda da diğer Alban məbədləri görsənir. Mən keçen seferimde o Alban məbədlərini çekmiştim tabii ki.